Məsələn, sual verirlər ki, məsələn, qadın hörü hörüb. Cənabət qüslündə açmalıdır. Əgər cənabət qüslüdürsə, açmaya bilər hörüyün. Kaçıçkanı açmaya bilər. Amma istadır onu. Yox, əgər aylığından qüsül alırsa, məsələn, doğuşdan sonra, nifas qutarandan sonra, onda gərək, əgər hörüy varsa, onu da açmalıdır. Amma bəziləri fikirləşir ki, qadın, məsələn, saçın üstdən istatsa bəsdir, yox, tam yolmalıdır, tam dərisinə su çatmalıdır. Çatmalıdır. Sadəcə icazə verilir cənabət qüslündə hörüyü açmasın. Amma hörüyü istanır, istanmalıdır.